Sürgəsiyle ev almışam. Mən bu evi heç kimə verən deyiləm. Gəlsə də ki, neyin etsələr də məni yandırsalar, öldürsələr də mən bu evdən çıxan deyiləm. Gördüyünüz bu xanımın etirazına səbəb yaşadığı evdən gözləmədiyi halda çıxarılmasıdır. Belə demək olarsa, yaşadığı ev rəfiqəsi tərəfindən müxtəlif yollarla əlindən alınıb. Hər halda müsahibim Azad Abdullayeva belə deyir. O, marketlərin birində çalışan Xalidə Şirəlizadə ilə elə onun iş yerində tanış olduğunu deyir. Yeni rəfiqəsinin yalan vədlərinə aldanan Azadə xanım evini özü də bilmədən Xalidə xanımın adına keçirdiyini iddia edir. Nəticədə bugün Azadə xanım hazırda yaşadığı evdən çıxmaq təhlükəsi ilə üz-üzə qalıb. Mən o 6 nəfərin gedib hansı küçədə yaşayacağım? Harada yaşayacağım? Gəlib məni evim olmuyor. Məni gəlib buradan veşimi yığıb blokun qabağına tökəcəklər. Nə edəcəklər? Mən onu bilmək istəyirəm. Mən elə olur ki, mən evdə 20 qəpik tapmıram çörək alam. 5 qəpik evin küncünü orasını burasını axtarıb 20 qəpik tapıb çörək alırıq. Yəni bilsəydim onu eləməzdim. Yəni mənə heç də xoş deyil. Heç də xoş deyil. Mən bu qədər əziyyət çəkdiyimi heç həyatda bəlkə də heç bir qadın mən çəkdiyim əziyyət çəkməyib. Məsələnin ən maraqlı şübhə doğuran tərəflərindən biri də odur ki, bütün bu baş verən proseslərdən ev sahibi, ailə başçısı Lətif Abdullayevin xəbəri belə olmayıb. Sahibi olduğu evinin əldən çıxmasından son anda məlumat alan Lətif dayı uzun müddət böyük bir şok yaşadığını deyir. Həyat yoldaşının ondan xəbərsiz belə bir addım atmasına gəlincə, Lətif dayı buna səbəb olaraq xanımının sadəlövlüyünə əsas gətirdi. Valla mənə heç xəbərim olmuyor, çünki mən burada olmamışam. Sonunda mənim kiçik oğlum mənə məlumat verir ki, bax belə bir şey olubdur. Mən dedim ki, bəs mənim xəbərim olmadan nətər bu hesabla bilər, nətər harasa ki, məsələn, girov qoyula bilər və yaxud da ki, yəni mənim razılığım olmalıdır, razılığım olması mümkün deyil. O qadın əvvəllər özünü adını Mehriban kimi qələmə verib, sonra aydın oldu ki, onun adı Mehriban yox, Xalidə Şirəlizadə. Bu yardımı yenə ehtiyacımız var ki, belə işləri hüquqşünaslar daha bizi yaxşı bilir, bizi daha doğru yola yönəldə bilər. Biz Azadə xanıma məsələ ilə bağlı məhkəməyə müraciət etməyi təklif etdikdə öyrəndik ki, sən demə artıq proses yekunlaşıb və qarşı tərəfin xeyrinə qərar da verilib. Məsələdə birbaşa olaraq ittiham olunan Xalidə Şirəlizadənin fikirlərini öyrənmək istəsək də, o qəti olaraq müsahibə verməkdən imtina etdi. Hazırda bu vəziyyətlə qarşılaşmış Azadə Abdullayevanı son olaraq nə kimi aqibət gözləyir? Bu sualı Vəkillər Kollegiyasının üzvü vəkil Şəfiqə Meybullayeva cavablandırdı. Vətəndaş Azadə Abdullayevanın Real TV-də yayımlanan problem verilişinə şikayəti barədə qeyd eləmək istəyərdim ki, xanıma məxsus ev birgə nikah dövründə alınmışdır. Sözü gedən mübahisəli mənzil xanımın təqsirləndirdiyi şəxsin mülkiyyətinə verilərkən ərin razılığı alınmamışdır. Bu səbəbdən məsləhət görürəm ki, ilk növbədə mübahisəli evin təqsirləndirilən şəxsin mülkiyyətinə verilməsinə əsas olmuş sənəd məhkəmədə müvafiq qaydada mübahisələndirilsin. Həmçinin müvafiq hüquq mühafizə orqanına etibarından sui-istifadə edilərək aldadılması barədə xanım tərəfindən şikayət ərizəsi ilə müraciət olunsun. Müvafiq qaydada cinayət işi başlanılsın. Hüquqşünas bu kimi dələduzluq hallarından vətəndaşların özünü necə qorumalı sualına da aydınlıq gətirdi. Vətəndaşlarımıza isə tövsiyəmiz budur ki, heç bir halda mərhəmətlərinin və nəfislərinin qurbanına çevrilməsinlər. Bu cür saxta, qanunsuz situasiyaların yaşamasına zəmin yaratmasınlar. Yalanlarla yoğrulmuş vədlərə aldanmağın sonu heç də ürəyə açan olmur. Bəzilərinə isə bu həqiqəti öyrənmək üçün belə hadisələrlə qarşılaşmaq lazım gəlir.